Salam Az kanal izləyicilərimiz. Bu gün yeni bir mənzillə sizlərin qarşısında. Yeni satışa çıxmış 2 otaqlı mənzil haqqında sizləri ətraflı tanış edəcəm. Videoya keçməzdən əvvəl xahiş olunur. Videomuzu bəyənib kanalımıza abunə olmağı unutmayın. Dəyərli izləyicilərimiz, mən hal-hazırda mənzilimizin Qonaq otağında olduğuma görə təqdimata birbaşa mənzilin qonaq otağından başlayıram. Dəyərli izləyicilərimiz, gördünüz ki, bura bizim mənzilimizin qonaq otağıdır. Qonaq otağı gördünüz kimi çılçırağı, skoplar, gizli işıqlar, hərbi şey, pərdəsiz, stol, stul, divan, kreslo, televizor üçün stendlər, yəni hərbi şey mənzilimizdə var. Mənzilimiz tam əşyalı şəkildə satışa satılır, dəyərli izləyicilərimiz. Mənzilimiz 62 kvadrat metrdən ibarətdir. Qaz, su, işıq təminatı daimidir, sənə çıxarış qapçadır. Mənzilimiz, demək, dəyərliz izləcilərim, 14 mərtəbəli binanın 9-cu mərtəbəsində yerləşir. Mənzilimiz qanuni 2 otaqlı, 3 otağa düzəlmədir. İndi isə hər bir otağın ayrı-ayrılıqda, yəni bütün təqdimatını sizlər, siz dəyərli izləcilərimizə təqdim edəcəm. Dəyərli izləcilərimiz, gördüyünüz kimi bura bizim, ə, demək, qonaq otağımızdır. Qonaq otağımız da demək bütün evdə nə əş, desəz əşyə hamısı mənzilin qiymətinə daxildir. Mənzilin qiymətini aşağıda şərt bölməsində deyəcəm, yazacağam və videonun sonunda, yəni mənzilin qiyməti haqqında sizləri tanış edəcəm. Xahiş olunur videomuzu axıra qədər izləyin və kanalımıza abunə olmağı unutmayın. Dəyərliz izləyicilərimiz, bura bizim qonaq otağımız idi. Qonaq otağımı çəkib sizlərə təqdim elədim. Bura gördünüz kimi əsas giriş qapı hissəmizdir. Əsas giriş qapı hissəsindən daxil olduq və belə bir dəhliz hol hissəsi bizi qarşıladı. Gördünüz kimi məndən burada sol tərəfdən burada məndən sol tərəfdə sanitar qovşağı, sanuzelidir. Bura bizim indi çəkib təqdim elədiyim qonaq otağıdır. Bura yataq otağıdır və ora yataq otağıdır. İndi isə mən keçirəm dəyərli izləyicilərimiz birinci yataq otağına. Gördünüz kimi burda Birinci yataq otağımız 12 13 kvadrat metrdən ibarətdir. Burda da gördüyünüz kimi çılçıraqlar, skoplar, gizli işıqlar hamısı yerləşirilmiş, həvəz də gətirilmişdir. Mənzilimizdə istilisi sistemi kombidir. Gördüyünüz kimi burada da bizim radiatorumuz yerləşdirilib. Burada da dəyərliz vəcə heç bir şeyə ehtiyac yoxdur. Sadəcə olaraq müncül var bir iki dana aboyların, yəni kleyindən atıb onda yəni kleyimin bir problemi birişdi. Yəni çox gözəl mənzildən ibarətli mənzilimiz dediyim kimi 14 mərtəbəli binanın 9-cu mərtəbəsindədir. 2 otaqdan 3 otağa uğurla düzəldilmiş bir mənzildən ibarətdir. Bura gördüyünüz kimi bu va dəyərləndirəcəyimiz polumuz parketdir. Buyunub baxa bilərsiniz. Qapılarımız ağ qapılardandır. Yəni hamısı mənzildə var. Nə sadəcə olaraq mənzilimizin demək alqı-satdıqdan sonra, yəni boş evdir, yaşayış yoxdur, yəni birbaşa mənzilə köçüb, yəni alqı-satdıqdan sonra köçüb yaşamaq mümkündür. Bura isə dəyərli izləyicilərimiz, bizim mənzilimizin yataq otağıdır. Gördüyünüz kimi burada da yataq otağı, geniş ölçülü malik bizim yataq otağımız var. Burada da dəyərli izləyicilərimiz demək, yataq dəsti, nə desəniz, var burada, yəni qamotu çı ta, taxtdır, 2 nəfərlik taxtdır və əlavə burda da bir dənə kreslo yerləşdirib. Yəni mənzilimiz çox geniş və rahat mənzillər ibarətdir. Mənzilimizdə demək dəyərli izləyicilərimiz, gördünüz nə əşya varsa, hamısı mənzilə, mənzildə qalır, yəni mənzilin qiymətinə daxildir. Bura isə dəyərli izləyicilərimiz, mən hala, hala, sizə bayaq dediyim kimi mənzilimiz 2 ki, otaqdan 3 otağa düzəlmədi. Sadəcə olaraq mətbəx otağını ortadan bölüflər mətbəx otağı keçib qarşı qarşı tərəfə, yəni pəncərə tərəfə, arxasında isə yataq otağı mövcuddur. Bura gördüyünüz kimi dəyərliz izləyəmişik. Bax buradan gəlsək, yəni qonaq otağı ilə birbaşa daxil olursam, burada bax belə bir mətbəx mebeli yığılıb, burada isə dəmirdöküm, yəni firması olan kombi sistemimiz yerləşdirilib. Bax buyurub rahatçılıqla baxa bilərsiniz. Mənzilimizdə xaladenlik, paltar yuyanı, yəni, hər bir şey mənzildə var. Yəni heç bir şeyə almağa, gətirməyə ehtiyac yoxdur. Yəni e, aboylarımız da çox yüksə səviyyədədir. Rahatçılıqla <coughs> mənzildə, yəni girib yaşamaq mümkündür. Bura isə dəyərlizlərimiz gördüyünüz kimi sanitar qovşağı, sanuzelimiz bir yerdədir. Məydatımızın itazımızın su şurkamı, duş aboyumuz, yəni hər bir şeyimiz mənzildə, yəni bu sanitar qovşağında yerləşdirilib bütün aksessuarlarla, yəni var. Dəyərliz izləyicilərimiz, mən qısa bir anons edim mənzilimiz haqqında. Mənzilimiz harda yerləşir? Mənzilimiz yerləşir Məhəmməd Xiyabanı küçəsində, Bravo Market deyilən yerdə burda, yəni onun yanında 14 mərtəbəli binanın 9-cu mərtəbəsində 62 kvadrat metrdən ibarət olan 2 otaqdan 3 otağa uğurla düzəldilmiş, tam əşyalı şəkildə mənzili bu günləri sizə çəkib təqdim elədim. Mənzilimizdə demək, qaz, su, işıq təminatı daimidir. Sənəd tam hazır vəziyyətdədir. Alıq-satqı notaral qaydada gedirsiniz. Asan xidmətlə rahatçılıqla alıq-satqını orada eləmək mümkündür. Dəyərli izləyicilərimiz, xahiş olunur videomuzu bəyənin və kanalımıza abunə olmağı unutmayın. Mənzilimizin startover qiyməti 115.000 manat təşkil edir, dəyərli izləyicilərimiz. Bir də təkrarlayım, mənzilimizin qiyməti tam əşyalı şəkildə 115.000 manata, yəni satılır. Əlavə nə sual yaranarsa 055 075 65 61 01 nömrəli mən telefon nömrələri ilə buroc mənzil haqqında sualınız yaranarsa buyur müraciət edə bilərsiniz. İndi isə sağ olun, yeni bir mənzillə görüşənə qədər.